Hörmətli millət vəkilləri, gündəlik üzrə növbəti çıxış üçün söz verilir. Millət vəkili Ələşdun Orucluya. Ələşdun bəy, mikrofonu açın, buyurun. Hər vaxtınız xeyir, hörmətli millət vəkilləri. Təşəkkür edirəm, möhtərəm sədr. Hörmətli millət vəkilləri, Tərtər qətliamı haqqında ilk ətraflı araşdırma aparan bir şəxs kimi Qurban bəyin bundan əvvəlki çıxışında, məruzəsində qeyd etdiklərilə razılaşmaya bilmərəm. Amma bir məsələ bugünədək açıq qalır. Cinayəti törətməyin əsas motivi nə idi? Əlbəttə, bizim versiyalarımız cinayətin araşdırılması əsasında əldə olunmuş faktlar üzərində qurulur. Amma bunlar versiyadır. Həqiqət isə o zaman üzə çıxacaq ki, Tərtər qətliamının təşkilatçıları, əsas icraçıları və siyasi hakimiyyət rəhbərləri bir-bir sorğulansın. Yalnız bu zaman real həqiqət üzə çıxacaqdır. Mən bir fakta toxunmaq istəyirəm. Qurban bəy 2017-ci il may ayının 7-si 4 tərəfli bəyanata toxundu. Amma may ayının içində başqa bir hadisə baş verdi. Və bugün o hadisənin bir negativ mənada ildönümüdür. Məhz may ayının içində 2017-ci il tarixdə hərbi prokurorun müavini Şəfaət İmranovun imzası ilə Tərtər qətliamına hüquqi don geydirməyə başlayır. Yəni, cinayət işinin açılması ilə bağlı hərbi prokurorluğun qərarı verilirdi. Və həmin qərarda Azərbaycan hərbiçilərinin dövlətə xəyanət, Ermənistan xüsusi xidmət orqanlarına işləmək və ən dəhşətlisi kütləvi şəkildə pul müqabilində erməni hərbiçilərə seksual xidmət göstərməsi açıq mətnlə öz əksini tapıbdır. Biz Tərtər qətliamının fəsadlarını aradan qaldırdıqda bütün bu qərarlarla bağlı hüquqi addımlar atmalıyıq. Məsələ burasındadır ki, bugün cəmiyyət bunu biləcək, sabah biləcək. Amma gələcək nəsillər o sənədlərlə üzləşəndə onlar isə artıq hər yerdə dərc olunur. Yəni, rəsmi sənəd olubdur. Onların deməyə sözü olmayacaq. Onların öz xalqı, öz milli mənsubiyyəti, öz vətəndaşlığı ilə qürur duymaq üçün heç bir haqqı olmayacaq. Çünki onlar həqiqəti bilməyə bilərlər. Ona görə də bütün bu ittihamlar ləğv olunmalı, bütün məhkəmə hökmləri ləğv olunmalı. Tərtər qətliamı haqqında ölkənin ali qanunverici orqanı tərəfindən müvafiq qətnamə qəbul edilməlidir. Və həmin qətnamədə bu cinayətin saxta ittihamlar əsasında törədildiyi öz əksini tapmalıdır. Mən başqa məsələləri demirəm. Mən onu demirəm ki, bizə bu günəcən tam bəlli olmayan sayda Tərtər qurbanlarının bir neçə nəfər xarici olmaqla mütləq əksəriyyəti bu ağla sığmaz bir şeydir. Ağır işgəncələrdən sonra normativlər, idman normativləri verməyə məcbur edilib və təbii ki, onlar da bunu verə bilmədiyindən xidməti uyğunsuzluq maddəsi ilə ordu sıralarından tərxis olunublar. Və bu günəcən də onlar məhz həmin maddə tətbiq olunması səbəbindən heç bir qurumda iş tapa bilmirlər. Tərtər qətliamı Azərbaycan xalqına qarşı genosid aktıdır. Qurban bəy məsələnin bu aspektlərinə toxundu. Amma mən istəyirəm Tərtər qətliamının təşkili və onun həyata keçirilməsi haqqında bəzi mülahizələrin üzərində dayanır. Və bunlar sadəcə mülahizələr deyil. Tərtər qətliamını törədən, onu təşkil edən əsas cinayətkarların hamısı bu və ya digər şəkildə Rusiya xüsusi xidmət orqanları ilə bağlı şəxslərdir. Bunu əvvəl mən deyirdim. Qurban Məmmədli, Abid Qafarov, İlham Aslanoğlu deyirdi.
Amma biz bu günlərdə hökumətə yaxın mediada onlardan birinin adını eşitdik. Nəcməddin Sadıqovun. Keçmiş baş qərargah rəisi Nəcməddin Sadıqov bu cinayətin ən əsas figurantlarından, yəni təşkilatçı figurantlarından biri və birincisi olubdur. Siyasi hakimiyyətdən aşağı pillədə əlbəttə. Siyasi hakimiyyətin iradəsi olmadan, qərarı olmadan ölkədə heç kəs bu miqyasda cinayətə əl ata bilməzdir. Mən bu cinayətin Rusiya xüsusi xidmət orqanları tərəfindən təşkil olunduğunu və yaxud planlaşdırıldığını ilk yazılarımda yazarkən məhz bu adamların təkcə Nəcməddin Sadıqovun deyil, Xanlar Vəliyevin də, Rüstəm Usubovun da, bir çox digərlərinin də Rusiya xüsusi xidmət orqanlarına bağlı olmasını nəzərə alıb bu səbəbi göstərmişəm. Mən bunu bir keçmiş əks kəşfiyyat zabiti kimi deyirəm və hər bir sözümün də arxasında dayanıram. Və artıq bunu tək mən demirəm. Dediyim kimi, hökumət mediası da deyir. Məsələ burasındadır ki, biz Azərbaycan hüquq mühafizə orqanları adlanan cinayət alətinə çevrilmiş qurumların törətdikləri şər, böhtan, cinayətlərin bugün şahid oluruq. İttihamlar o qədər saxta, faktlar o qədər gülünc şəkildə tərtib olunur ki, bunu 9 yaşlı uşaq da görür. Tərtər qətliamı isə tamamilə başqa bir səviyyədə, bütün incəlikləri ilə təşkil olunmuş bir cinayətdir. Bu, Azərbaycanda hakimiyyət adlanan cinayətkar dəstənin nə intellektual, nə təcrübə, nə bilgi səviyyəsinə uyğun təşkil olunmuş cinayət deyil. Ola da bilməz. Tərtər qətliamını həyata keçirmək üçün ictimai rəyin azdırılması üçün təkcə yarım milyon manat vəsait ayrılıb. Hörmətli millət vəkilləri, təsəvvür edin. Azərbaycan hərbiçilərinin erməni xüsusi xidmət orqanlarına işləməsi haqqında ittihamı əsaslandırmaq üçün 50-yədək erməni domeni ilə, Ermənistan domeni ilə saytlar açılıbdır. Bunu Ermənistan hökumətinin xəbəri olmadan etmək qeyri-mümkün idi. Çünki o domenlərə nəzarət məhz dövlətlərin əlindədir. Amma Ermənistan tərəfi bir informasiya mənbəyində də, bir rəsmisinin dilindən də, bir ekspertinin çıxışından da belə bir cinayət haqqında bir kəlmə də danışmayıb. O zaman sual olunur ki, Azərbaycan Müdafiə Nazirliyinin rəhbərliyini ələ keçirmiş cinayətkar dəstənin bu təşəbbüsünün Ermənistanda qarşısının alınmasına kim maneə yaradır? Bunu yalnız Rusiya edə bilərdir həmin dövrdə. Unutmayaq, Ermənistanda inqilab 18-ci ildə baş verir. Tərtər qətliamı isə 17-ci ildə törədilir. O zaman Ermənistana rəhbərlik edənlər məhz Rusiya kadrları idi. Daha konkret desək, Serj Sarkisyan idi və onun komandası. Tərtər qətliamını reallaşdırmaq üçün qurbanları ictimai müdafiədən kənar tutmaq üçün Azərbaycanda ən müxtəlif səviyyələrdə təbliğat aparılıbdır. Bir sual, nəyə görə məhz bu məsələyə seksual kontent, məzmun verilibdir? Məsələ burasındadır ki, Azərbaycan insanının psixologiyasında kişilərin kiməsə seksual xidmət göstərməsi bu ağla sığmaz bir şey sayılır. Məhz bunu ortaya ataraq Azərbaycan insanını öz ordusuna qarşı qoyublar. Və həmin dövrdə sosial mediada Tərtər qətliamı zamanı insanlar işgəncələrə məruz qaldığı, öldürüldüyü, şikəst olunduğu, ailə üzvləri özləri zorlandığı bir dönəmdə sosial media üzərindən bu cinayətə geniş dəstək
kampaniyası aparılıb. Və təkcə sosial media üzərindən deyil və təkcə hansısa muzlu əlaltılar deyil. Bunu bəzi siyasi partiya rəhbərləri edib və durmadan ediblər və davamlı şəkildə ediblər. Amma bugün o şəxslərin biri də həmin dövrdə törətdiyi əməllərinə görə heç olmazsa yanılmışam, üzr istəyirəm ifadəsini dilə gətirmir. Bu nədən xəbər verir? Bu xəbər verir ki, həmin şəxslər də cinayətkar çətənin üzvləridir. Bu günədək özümüzü aldatmamalıyıq. Bir cinayəti törədənlər, eyni cinayəti təşkil edənlər bugün bir-birini sıx şəkildə müdafiə edirlər. Tərtər qətliamında iştirak etmiş şəxslərin istisnasız olaraq hamısı vəzifədə, rütbədə böyüdülür. Tərtər qətliamında işgəncələrdə birbaşa şəxsən iştirak etmiş hərbi prokurorluğun müstəntiqlərindən 6-sı bugün hərbi prokuror vəzifəsində, biri hərbi prokurorun müavini vəzifəsində, 3-ü baş prokurorluqda yüksək vəzifələrdə çalışır. Və bütün bu təyinatlar yalnız Tərtər cinayəti, Tərtər qətliamı törədiləndən sonra baş verirdi. Nə idi burada məqsəd? Məqsəd cinayətkarların dairəsini genişləndirmək deyildi təkcə. Həm də onların təsir imkanını artırmaqdır ki, cinayət heç zaman açılmasın. Və bizim apardığımız davamlı fəaliyyət sayəsində hakimiyyət nəhayət 2021-ci ilin sonunda təkrar istintaqa qərar verdi. Amma bu istintaqın necə keçiriləcəyi, nə ilə nəticələnəcəyi əvvəlcədən də bəlli idi. Açıq bəyan edirəm ki, nə Qurban Məmmədli, nə İlham Aslanoğlu, nə Abid Qafarov, nə Rəstun Oruclu, nə Əvəz Zeynallı, nə də digər cinayəti araşdıranlar və Tərtər qətliamının qurbanları heç zaman bu cinayətə siyasi çalar verməyə çalışmıyor. Bizim bir məqsədimiz Azərbaycanı bu cinayətin açılması sayəsində hüquq müstəvisinə qaytarmaq olubdur. Amma hər kəs çox gözəl anlayır ki, əgər bu cinayətin törədilməsindən hipotetik olaraq, deyək ki, siyasi hakimiyyətin xəbəri olmayıbsa, bugün qatillərin gizlədilməsi, bugün onların mükafatlandırılması və bunun davamlı şəkildə həyata keçirilməsi birbaşa bir çox hallarda dövlət başçısının şəxsi sərəncamı ilə həyata keçirilir. Buna nə ad verək? İlham Əliyevin doğrudanmı bundan xəbəri yoxdur? Tərtər qətliamı haqqında artıq beynəlxalq aləmin yetərincə xəbəri olduğu halda Azərbaycan dövlətinin başçısının bu işdən xəbəri yoxdur. Var, əlbəttə var. Və məhz siyasi hakimiyyətin tapşırığı olmadan Azərbaycanda heç kəs Oktay Gülalıyevə qarşı qəsd törədə bilməzdi. Heç kəs İlham Aslanoğlunu şərləyib tuta bilməzdi. Heç kəs Abid Qafarovu şərləyib həbs edə bilməzdi. Heç kəs Əvəz Zeynallını gecənin bir vaxtında səhərə qədər məhkəmədə saxlayıb onun barəsində həbs qəti imkan tədbiri verə bilməzdi. Və bütün bu ittihamlarda, bütün bu saxta cinayət işlərində cəzalandırılan şəxslərin həbs olunması ilə irəli sürülən ittihamların sonda məhkəmə hökmü çıxarılan ittihamlarla arasında xeyli fərqlər var. Bu onu göstərir ki, bu insanlar mütləq həbs olunmalıdır. Tərtər qətliamı Azərbaycan üçün ağır bir yükdür. Təkcə ona görə yox ki, bizim hərbiçilərimiz qətlə yetirilir. Təkcə ona görə yox ki, bizim ordu zəiflədilir. Təkcə ona görə yox ki, bizim orduya, bizim xalqa böhtan atılır. Həm də ona görə ki, Tərtər qətliamı
bütün əlamətləri üzrə insanlığa qarşı cinayət. Və bu hökmən gec ya tez beynəlxalq müzakirə predmeti olacaq. Və Azərbaycan dövlətində, dövlət zaten yoxdur, Azərbaycan adlı ölkədə belə bir cinayətin törədilməsi bütün dünya əyan olanda bu bizim üçün utanç verici bir məsələ olacaq. Ona görə də mən çox vaxtınızı almaq istəmirəm. Tərtər qətliamı ilə bağlı adı sadalanan, adı çəkilməyən bütün dostlarımızın, tərəfdaşlarımızın sayəsində cəmiyyət yetərincə məlumatlandırılır. Mən qısaca Azərbaycan Xalq Parlamentindən nəyi gözlədiyimi nəzərinizə çatdırmaq istəyirəm. Birinci, Azərbaycan Xalq Parlamenti Tərtər qətliamı ilə bağlı qəbul etdiyi qətnamədə onun Azərbaycan dövlətinə, Azərbaycan xalqına gələcəkdə vura biləcəyi ağır zərbələri də nəzərə almalı və onun qarşısını almaq üçün preventiv bəndlər daxil etməlidir həmin qətnamə. İkinci, Azərbaycan Xalq Parlamenti Azərbaycan Respublikası rəhbərliyindən və ünvanlı olaraq birbaşa İlham Əliyevdən Tərtər qətliamının istintaqının yenidən bərpa olunmasını və onun ictimai nəzarət altında aparılmasını tələb etməlidir. Üçüncü, Tərtər qətliamı ilə bağlı parlament Azərbaycan xalqına müraciət edərək bir daha bu cinayətin xalq olaraq bizim tariximizdə nə qədər ağır bir ləkə olduğunu çatdırmalıdır. Diqqətinizə görə təşəkkür edirəm. Var olun Ələsdun bəy. Ətraflı çıxışa görə, geniş çıxışa görə təşəkkür edirik.